Bu il müəyyən demək, mən hələ ki sual altındadır. Bu yeniliyi tətbiq etmək üçün bizə normativ hüquq sənədlərdə dəyişiklik etmək lazım deyil. Belə bir məsələ var ki, bizdə bilirsiniz ki, təxminən 10% rus bölməni bitirən şagirdlər var. Artıq bu ingilis dilində orta məktəbi bitirənlərin sayı artıbdır. Onlar isə məcburdular, onlar buraxılış imtahanı ingilis dilində verirlər. Biz riyaziyyatı tərcümə edirik və xarici dil kimi onlar ingilis dilindən kənar hansısa ayrı bir xarici dildən imtihan verirlər. Amma sonra gəlib ikinci mərhələdə blok imtihanı verəndə məcburdular ki, ya Rus bölməsini seçsinlər, ya da Azərbaycan bölməsini seçsinlər və onlar üçün kifayət qədər çətin olur bu seçim. Əvvəllər bu şagirdlər xaricə üst tuturdular, çünki ingilis dilində orta məktəbdə oxuyublarsa, xaricdə oxumaq istəyirlər. İndi valideynlərin çoxusu istəyərdilər ki, onlar Azərbaycanda, demək, bizdə də bilirsiniz ki, ali məktəblərdə kifayət qədər ingilis dilli fakültələrin artıbdır. İngilis tədris gedir müxtəlif fakültələrdə. Həmin o fakültələrə daha keyfiyyətli, demək, qəbul aparmaq və həmin o ingilis dilli məktəbdə ingilis dilində oxuyan uşaqları itirməmək üçün biz yəqin ki, blok imtahanlarında birinci cəhdində yox, ikinci cəhdində onlara imkan verəcəyik ki, həmin o imtahanı da ingilis dilində versinlər. Və beləliklə, bizdə üç dildə Azərbaycan, Rus və ingilis dilində ikinci mərhələdə imtahanlar olacaqdır.